Belge iletişimi Washington Post gazetesinde yazdığı op-ed'de Biden bildirip ki, mənim prezident olarak vəzifəm ölkəmizi güclü və təhlükəsiz etməkdir, tutmaqdır. Ümumi olarak bu başlıqdan çıxış edir ki, bu güclü və təhlükəsiz tutmaq üçün biz Rusiyanın aqressiyasına davam gətirə bilməliyik, Çinlə rəqabətdə üstünlüyü ələ keçirtməliyik vəsait. Bu işler için bize Orta Şərqin köməyinə ihtiyacımız var. Yani Səudiyyə Ərəbistanında bu məsələlərdə, yani prezident kimi Biden'ın əsas funksiyalarını yerinə yetirməsində bu məqsədlərdə önemli yerə sahibdir. Ama Səudiyyə Ərəbistanında o belə təzyiq eləmək, təzyiq dedim, yani müəyyən razılığa gəlməklə ki, neft ixracını artırsınlar, yani müəyyən qədər neft qiymətinə təsir etsin, bu açığı biraz çox da real görünmür. Çünkü bu məsələn bir tərəfi yoxdur, bir neçə tərəfi var. Birincisi, çox sadə, Səudiyyə Ərəbistanı hal-hazır ki, neft ixracından təxminən gündə 1 milyard dollar kazanır. Yani bu neft qiymətlərinin yüksək olması neft ixrac edən ölkələr üçün, OPEC ölkələri üçün sərfəlidir. Yani işin ucunda iqtisadi tərəf var. Müəyyən qədər siyasi məsələlərdən, siyasi təzyiq alətlərindən də istifadə etmək lazım gəlir. Yəqin ki, Biden administrasiyası bunu da düşünüb. İkinci tərəfdən Biden'ın bu səfərinə Amerika daxilində də müəyyən qədər etirazlar var. Müəyyən, təbii ki, Amerika'da çox müxtəlif fikirli yanaşmalar var. Birincisi, deyirlər ki, Muhammed bin Salman'la niyə görüşür? Deyir, bu zaman qarşısı məsələsində məsul şəxs kimi görülür. Bu, belə bir iddia var təbii ki, dünya tərəfindən. Yəni, onunla niyə görüşəcək və s. deyə bunu ölkə daxilində tənqid edirlər. Amma Biden yenə o yazısında qeyd edib ki, mənim əsas məqsədim Muhammed bin Salman'la görüşmək deyil, ümumi olarak bu görüşdə o da iştirak edersen biz karşılaşacağız vesaire. Yani meseleler aslında münasibetler çok da yaxşıdır, her şey yolunda gidecek kimi değil, yani çok gergin bir sefer gözlüyor. Ayrıca Biden bu Arabistan seferinden sonra İsrail'e de sefer edecek, yani regionda diğer ülkelere de sefer edecek. Yani bu mesele bir Saudi Arabistan'ın bir diye razı salacağı kimi diğer tərəflər de var. Ona göre o məqsədinə birbaşa nail olacağını hələ demək biraz tezdir.